Sərgiyə baxışdan əvvəl müəlliflərlə bağlı məlumat verildi. Maraqlı məqamlardan biri o oldu ki, hər iki rəssamın, Azərbaycan Respublikasının əməkdar rəssamı Telman Abdinovun və Naxçıvan Muxtar Respublikasının əməkdar rəssamı Əli Səfərovun həm də bu il 65 yaşları tamam olur. Yəni bu, sərgi həm də onların yaradıcılıq hesabatıdır. Müxtəlif janrlarda və üslublarda işlənən 116 rəsm əsərindən 55-i Əli Səfərova, 61-i isə Telman Abdinova məxsusdur. İstər Azərbaycan Respublikasının əməkdar rəssamı Telman Abdinov, istərsə də Naxçıvan Muxtar Respublikasının əməkdar rəssamı Əli Səfərov olsun. Texnika və üslub müxtəlif olsa da, onların hər ikisinin yaradıcılığını bir şey birləşdirir. Naxçıvanın təbiəti və insanları. Telman Abdinov sərgidə daha çox çəkdiyi müxtəlif insanların, tarixi şəxsiyyətlərin, dövlət xadimlərinin, ictimaiyyətin nümayəndələrinin portretlərini nümayiş etdirir. Bununla yanaşı onun fırçasından çıxan mənzərələr, natürmortlar da tamaşaçıların marağına səbəb oldu. Natürmortdur, mənzərədir, kompozisiyalardır, baxmayaraq sulu boyadır, qrafik işlərdir, işləmişəm. Bu dəfəki sərgimdə mən ancaq dedim, Naxçıvanın görkəmli şəxsiyyətləri olsun və bunu illərlə üzərində, çatan üzərində hamısı yağlı boyada, eyni ölçüdə hamısını işləmişəm. Mən çalışmışam ki, portretləri tamaşaçılar tərəfindən bəyənilsin. İstəmişəm ki, tamaşaçılar tərəfindən bu şəxsiyyətləri heç vaxt unutmayaq, unutdurmayaq. Gələcək nəslimizə biz onları başa salaq, bunlar kimdir? Bir də ki, mən arzu edirəm ki, bundan sonra gələn gənc rəssamlar da bizim tariximizi heç vaxt unutmasınlar. Bu rəssamlar artıq ikinci dəfədir ki, sərgilərini birlikdə təşkil edirlər. Onlar 60 illik yubileylərini də birgə fərdi sərgi ilə qeyd edirlər. Əli Səfərov isə əsasən mənzərə və natürmortları ilə tamaşaçıların görüşünə gəlib. Sevindirici haldır ki, həm Telman müəllim özünə məxsus rəng salarları ilə əsərlər işləyibdir. Məndə tamam başqa bir mövzularda, yəni tamaşaçı üçün çox maraqlı olur. Və bugün mənim 55 əsərim bu sərgidə nümayiş olunur. Müxtəlif, yəni həm burada natürmort var, mənzərə janrı vardı, sonra sugestiv kompozisiyalar vardı. Mənə elə gəlir ki, bu sərgi də tamaşaçıların marağına səbəb olacaq. Çünki hər iki rəssam, yəni Telman müəllimlə mən yeni əsərlərimizlə əsasən, demək olar ki, 95% yeni əsərlərimizdir bu sərgidə nümayiş olunur. Sənətsevərlərin marağına səbəb olan bu müştərək sərgi bir neçə gün davam edəcək. Səməd Canbaxşıyev, Teymur Mərdənoğlu, Lider TV, Naxçıvan.